Paytaxtda yeni liftlərin quraşdırılması davam edir. Belə ki, Bakı Şəhər Lift Təmir İstehsalat Birliyi ilə Vitor Holding şirkəti arasında imzalanan yeni müqaviləyə əsasən daha 625 ədəd lift alınaraq Bakı şəhərinə gətirilib. Əlavə olaraq liftlərə operativ xidmətin göstərilməsi üçün 5 ədəd yeni avtonəqliyyat vasitəsi alınıb. Bakı Şəhər İcra Hakimiyyətinin tabeliyində olan Lift Təmir İstehsalat Birliyinin balansında 5337 lift vardı. Bunlardan keçən il 2019-2020-ci illər ərzində 581 yeni liftlər, Vitor markalı liftlər alınmış və montaj olunmuşdur. Qeyd edim ki, gətirilmiş yeni 625 ədəd lift Bakının müxtəlif rayonlarında istismar müddəti başa çatmış liftlərin yerinə quraşdırılacaq. 625 lift gördüyünüz bu ərazidə yerləşdirilmiş və bugündən müəyyən prosedurlar keçdiyini nəzərə alaraq montaj işlərinə start verilmişdir. Bildiyiniz kimi bu liftlər bütün Bakı şəhərinin administrativ ərazisinin bütün 12 rayonu əhatə edir. Hal-hazırda Xətai rayonu, Nizami rayonu və Binəqədi rayonu ərazisində bugündən işlər başlanmışdır. Yeni liftlər müasir elektron sistemlə təchiz olunub. Elektrik xətlərində açılması zamanı UPS sistemi mövcuddur ki, vətəndaşlar avtomatik təxliyə olunur. Lift Təmir İstehsalat Birliyinin fəaliyyətində növbəti yenilik alınan liftlərə xidmət göstərilməsi və onları daimi nəzarətdə saxlanılması üçün mərkəzi dispetçer xidməti sisteminin qurulması olub. Bura lazımi texniki avadanlıqlarla təchiz edilib və liftlərin göstəriciləri daim nəzarətdə saxlanılır. Yeni liftlər istismara verildikdə bu məntəqəyə qoşulacaq. Görmə qabiliyyəti məhdud olan şəxslər liftdən istifadəsi üçün çöl və içəri düymələri mərtəbə göstəriciləri Brail əlifbası ilə işarələnib. Yeni liftlərin özəlliklərindən biri də ağırlıq qaldırma qabiliyyətinin 450 kg, sürətinin isə 1 metr saniyə olmasıdır. Köhnə liftlərdə isə bu texniki göstəricilər 320 kg, sürəti isə 0,71 saniyə metri idi. Yeni quraşdırılan liftlərin hər biri müvafiq sınaqlardan keçdikdən sonra vətəndaşların istismarına veriləcək.